Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən Milli Ulduz Təsnifat Sistemi əsasında otellərə ulduz dərəcələrin verilməsi mərasimi keçirilib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev turizm sahəsində lisenziyaların ləğv olunmasından sonra bir sıra otellərin ulduz dərəcəsindən təklif etdikləri xidmətlərin üst-üstü düşmədiyini qeyd edib. Ulduzlaşma məqsədi ilə beynəlxalq standartlar əsas götürülərək Milli Ulduz Sistemi yaradılıb. Tədbirin sonunda yoxlama prosesindən uğurla keçmiş 17 otelə keyfiyyət sertifikatları təqdim olunub. Ulduzlaşma məqsədi ilə beynəlxalq standartlar və meyarlar əsas götürülərək yerli şərait nəzərə alınaraq Milli Ulduz Sistemi yaradılıb. Göstərin məsələ.